Biznes ve tərəfdaşlıq yolunda yeniden bir araya gəlirik. Partners and Business Baku 2022 yerli şirketlerin tanıtım sərgisi. 16, 17 ve 18 iyun tarihlerində Baku Crystal Hall'da 200'e yakın şirketin iştirakı ile baş tutacak sergi 10.000'ə dək ziyaretçi kabul edecek. Təşkilatçılar, Kiçik ve Orta Biznesin İnkişaf Agentliği, Azerbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyası, Dövlət Məşğulluq Agentliği ve Marsol MMC, yerli şirketlerin tanıtım sərgisinin əsas missiyası, Azerbaycan şirketlerinin daha geniş tanıdılması, bazarlara çıxış imkanlarının genişlendirilmesi, yerli şirketler arasında biznes tərəfdaşlığının güclendirilmesidir. Sərgi çerçevesinde 5 panel müzakirədən ibarət 3 günlük konferans keçiriləcək. Her panelde 400, ümumilikdə isə 2000'ə yaxın sahibkar bu konferansın iştirakçısı olacaq. Rəsmi tərəfdaş Kapital Bank, Sponsor Qayo Group, Tərəfdaş Grow Audit, Kreativ və Media Tərəfdaşı BHB Strategic and Creative Co, Promo Tərəfdaşı Moon Group və Təşkilatı Dəstək Primex. Herkesi yerli şirketlerin tanıtım sergisinde iştirak'a davet ederek. Sergiye giriş ödenişsizdir. Etraflı məlumat için Ulduz 0555.